İctimai Radyo Neferi'nde birbirinden güzel mahnılar ve onlardan biri de Rüya ve Emil Bedalov'un ifasında olan Kölge mahnısıdır. Olsa da gam mühnet ucunda, yarım o imkanı yaratmaz. Burada deyilen mühnet sözü, mahnıda da yanaşı işledildiği gamla eyni mənaya gelir. Dert, keder anlamlarında da işledilen bu söz, hemçinin zähmet, əziyet, qayğı formasında da istifadə edilə bilər. Möhnətin başqa mənası isə ümumiyyətlə daha ağırdır. Müsibət, bəla sözlərini də möhnətlə əvəz edirlər. Möhnət nədir bilməyəsiz. İctimai Radioda Azərbaycan musiqilərini dinləməyə davam edirik.